Maraqlıdır işi, baxımlı vermişdir onun belleşi. Cənub bölgəsindən nədir seçiləşi? Cənub bölgəsindən nədir seçiləşi? Gəldi yola qonağı çamadı müəllimin. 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 Uşağı zavad müəllimin,
yaşayacaq su uşağı Cavad müəllimin. Gəldi yola qonağı Cavad müəllimin. Gəldi yola qonağı Cavad müəllimin. Gəl oxuyaq səsimizə hamı gəlsin. Hər kəsə Allahın salamı gəlsin. Qoy bu uğurların davamı gəlsin. Dansın ömür çırağı Cavad müəllimin. Dansın ömür çırağı Cavad müəllimin.